Şirvan şəhərinin İsmət Qayıov küçəsində Kürün sahilində yaşayan sakinlər zibillərə əsasən Kür çayını atırlar. Bu da həm problemi yaradanları, həm də Kürün sahilinə gəzintiyə çıxanları narahat edir. Sakinlərin sözlərinə görə onlar Kür çayına zibili, küçələrində zibil qutusu olmadığı və ya zibilləri atmaq üçün qutuların uzaq məsafələrdə yerləşdirildiyi üçün atırlar. Bu Kür qırağının çirklənməsi səbəbi odur ki, bura zibil qabları qoysalar, sakinlər gətirib zibili Kürün qırağına atmaz. Görək ki, orada zibil qabı var, gətirib ora atarlar zibil qabını. Ona görə də sakinlər gəlir ki, zibil məsafə uzaqdır, ora apara bilmirlər. O kənarda qoyurlar. Yağış olur, qar olur, məsələn, burada Kürün qırağı palçıqdır da, yerə gedə bilmirlər. Ona görə o səbəbdən də gətirib zibili atırlar Kürün qırağına. Belə indi təmizləmində iyi zadı gəlir, mişə zadı qonulur, məsələn, pisliyi gəlir. O həm də ki, sağlamlıq hələ bir ki, ziyan vurur. Belə amma tez-tez təmizlənsə, onu da yaxşı olar. Zibillikdə hamısı qutular olmalıdır burada. Uşaqlar çıxır, gəzir, hava, təmiz hava qəbul eləmək lazımdır. Heç zadı yoxdur, hamı gətirir zibil atır, bura yandırırlar. Nəfəs almaq olmur, ağacaqanacaq, hamısı dolub bura. Hal-hazırda öz gözlərimizlə gördüyünüz kimi burada hansı hallarda baş verir. Zibillər yığılıb qalıb burada. Bu qoxu ağzaqan hətta evimizə qədər gəlir. Övladlarımızı bu iyin qorxusundan çölə buraxmırıq. Bununla bağlı üst travma adiyyatı qurumlara xahiş edirəm ki, bununla ciddi maraqlansınlar, bu problemi aradan qalxısınlar, bizə rahat nəfəs alaq. Atılan zibillər içdiyimiz şirin su mənbəyinə qatışaraq antisanitariya vəziyyəti yaradır. Suyun çirklənməsi su mənbələrinə çirkləndirici maddələrin daxil olması nəticəsində baş verir. Bu da ətraf mühitin çirklənməsi, insanların sağlamlıq tempinin aşağı düşməsində bir nömrəli problem hesab olunur.